Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdiklərı əməliyyat nəticəsində ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövrliyəsini təşkil edən İran vətəndaşı Lavi Sefidkari Muhamməd Ələt Aslərə avtomobil yolunu Xırmandalı kəndə ərazisindən keçən hissəsində saxlanılıb. Onun idarə etdiyi avtomobilə baxış zamanı 4 kq narkotik vasitə tiryək və 1 kq psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Araşdırmalarla müəyyən olunub ki, saxlanılan şəxs ölkəyə qaçaqmalçılıq yolu ilə gətirilən həmin narkotik vasitəni satışının təşkil olunmasından ötrüb paytaxt ərazisinə gətirmək tapşırığını alıb. Şöbə əməkdaşlarının Biləsuvar rayonu ərazisində keçirdikləri digər əməliyyat nəticəsində isə narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən daha bir nəfər Gəncə şəhər sakini İsmail Quliyev saxlanılıb. Ondan ümumilikdə 6 kq, o cümlədən 4 kq heroin və 2 kq-a yaxın metamfetamin aşkarlanıb.